2019-cu il Mercedes-Benz E300 2 motor, 81 min kilometr yürüyüşləndir maşın. 14.600 dollar start qiymətinə maşın aksiyona çıxır. Maşın heç bir zədəsi yoxdur. Zədəsiz vəziyyətdə çıxır aksiyona. Lük mövcuddur. Körnübdə açarsız daxil olma. 4 qapıda da qara dəri salon, sidenikin isidilməsi, memory paket, elektron idarə olunması, CarPlay dəstəkləyən böyük monitorla. Maşının salonu səliqəlidir. Qeyd eləyim ki, maşın karikadır. Onda pin kodumu paylaşıram.